Uzun zamandır köçüb Rusiyada yaşayan meyxana ustadı Vahid Qədimidən xəbər var. Milli Az xəbər verir ki, xeyli vaxtda sosial media hesabından paylaşdığı paylaşımlar hesabına meyxanacı barəsində məlumat əldə etmək olur. Vahid bu dəfə boynuna saldığı təxminən 3 metr uzunluğunda ilanla çəkdiyi foto ilə diqqət mərkəzinə düşüb. Bu da Vahid Qədiminin süzgədən fotosu.